Bakıda qarşı yola çıxaraq təhlükəli vəziyyət yaradan və avtoxuliqanlıq edən sürücülər kameraya düşüb. Binəqədi şosesində qeydə alınmış videodan görünür ki, BMW markalı 10BB015 dövlət nömrə nişanı və Bentley markalı 10DD012 dövlət nömrə nişanlı avtomobillərin sürücüləri əks istiqamətə çıxır və digər hərəkət iştirakçılarına real təhlükə yaradırlar. Sözgedən görüntülər internetdə yayılandan sonra bir çox sosial şəbəkə istifadəçiləri Bentley markalı 10DD012 dövlət nömrə nişanlı avtomobilin Milli Məclisin deputatı Hacı Madər Musayevə məxsus olmasını qeyd ediblər. Ancaq məsələ ilə bağlı deputat Hacı Madər Musayev açıqlamasında yayılan xəbərləri təksib edib. Stat: Əvvəla o maşın mənə məxsus deyil, kaş mənim olaydı. Mənə məxsus olsaydı bunu gizlətməzdim. Lap tutalım ki, mənimdir. Həmin maşını da mən sürmüşəm. Sonra nə olacaq? Cərməsi nədirsə ödəyəcəm də. Daha bunu nə üçün böyütmək lazımdır? Kimlərsə qaşınmayan yerdən qan çıxarır deyə deputat bildirib.